Heç şübhəsiz ki, birbaşa və ya dolayısıyla əlaqələr var. Bir taymaat götürülmüşdü, xüsusilə də qərb paytaxtları tərəfindən yazdan sonrakı mərhələdə iyul ayına qədər intensiv səfərlər həyata keçirilirdi. Xatırlayırıq, daha çox Amerikalı rəsmilərin, eyni zamanda Fransa ilə qarşılıqlı şəkildə hərbi, siyasi, diplomatik müstəvidə əlaqələr İrəvan arasında körpülər atılırdı sürətli şəkildə. Amma sonrakı dövrdə sanki bir təhdil dövrü oldu. Amma Rusiyanın bölgə ilə bağlı nəzər diqqətini daha çox nümayiş etdirməsi və aktiv fəaliyyəti digər paytaxtları da hərəkətə keçirdi. Və xüsusilə də son zamanlar Moskvadan davamlı şəkildə Zəngəzur dəhlizinin açılmasını zərurəti ilə bağlı mövqələrin ifadə olunması qərbdəki ayrı-ayrı, xüsusilə də ATƏT-in Minsk qrupunun mənasız həmsədirlərinin olduğu əsas iki dövlətdən söhbət gedir ki, onlar artıq növbəti dəfə bir hərəkətə keçiblər. Üstəlik, cənub qonşumuzun da aktivliyi göz önündədir. Və Zəngəzur dəhlizi məsələsi heç şübhəsiz ki, tərəfləri hərəkətə gətirib və eyni zamanda Rusiyanın, qeyd elədiyiniz kimi, baş nazirin mavini səviyyəsində növbəti dəfə 4 il öncə imzalanmış söz gedən üstərəfli bəyanatla bağlı yəni onun sonuncu müddiasını reallaşdırması ilə bağlı mövqeyi də görünür, okeanın otayında bir canlanmaya səbəb olur. Həm də bir narahatlıq yaradır. Mənə maraqlı Fransa Xarici İşlər Nazirinin Ermənistana səfəri. Çünki xatırlayırsınızsa, bir iki ay bundan qabaq biz Fransa Prezidentinin Ermənistana səfər etməsi ilə bağlı xəbərləri müzakirə edirdik. Belə bir ehtimal var idi. Amma Fransa Xarici İşlər Nazirinin tələm-tələsik Ermənistana gəlmək istəməsi də nədənsə xəbər verir. Məsələn, Zəngəzur dəhlizi ilə bağlı Fransanın Ermənistandan istəyi nə ola bilər? Fransanın heç şübhəsiz ki, dəhlizə hansısa bir formada nəzarət etmək istəyi bu qaçılmazdır. Bu elə prosesi tormozlayan səbəblərdən biri də budur, kimin nəzarət etməsi. Və Fransa çox istərdi ki, bu və ya digər formada ona bağlı olan şirkətlərin belə dəhlizə nəzarət etmə imkanı olsun. Diqqət edirsə, son vaxtlar İrəvandan daha çox bu mövzunun üzərinə fokuslanılır ki, bəs dəhlizə hansısa bir şirkətlərin nəzarət etmək imkanı. Özəl şirkətlərin. Amma özəl şirkətlər heç şübhəsiz ki, başqa planetlərdən dəvət olunmayacaq ki, onlar hansısa bir ölkəyə bu və ya digər şəkildə bağlı olan şirkətlər tərəfindən deməli nəzarət imkanı olacaq ki, bu halda da paytaxtların orada təsiri qaçılmazdır. Deməli, istisna deyil ki, həm də bəli, prezident səviyyəsində səfər gözlənilirdi, amma bugün Makronun daha çox Fransa daxilindəki proseslərə diqqəti cəmlənib, hətta gözləntilər var, onunla bağlı impeachment söhbətləri də ayrı-ayrı vaxtlarda ortaya gəlir və s. və ilaxır. Yəni, bu mənada Makronun özü də ciddi bir prosesin deməli, baş vermədiyi halda, yaşanmadığı halda Ermənistana gəlişi növbəçi bir səfər ola bilər. Bu mənada ola bilsin ki, Xarici İşlər Nazirləri səviyyəsində hələ ki, bir hansısa bir gündəliyi müəyyənləşdirməklə bağlı müzakirələr aparılacaq və eyni zamanda İrəvana növbəti ev tapşırığının Parisdən gələcəyi qaçılmazdır. Və xüsusilə də İrəvanın son vaxtlar, bundan əvvəlki verilişimizdə xatırlayırsa, elə sizinlə müzakirə eləmişdik, İrəvanda Paşinyan səviyyəsində Rusiyaya və Qərbə sanki bir əlcək atılmışdı. Bir şantaj xarakterli, eyni zamanda kim daha çox masaya yatırım qoyacaq deyə bir mesajı verilmişdi. Ardınca nələ baş verdi ki, davamlı şəkildə Rusiyadan İrəvana hansısa bir mesajlar verilməyə başladı. Avirçıq səviyyəsində düzdür, İrəvandakı o məlum o sülh kəsişməsi adlı bir, hələ ki oyuncağa bənzər bir forumu Rusiya baykot elədi faktik olaraq. Nəyə görə? Bu da Zəngəzur dəhlizinin reallaşmasına, İrəvanın müqavimətinə bir cavab idi. Əslində, sən mənim ideyamı və üçtərəfli sənədlə imzaladığım bir razılaşma ki, var idi. Onu pozursansa, o halda sənin hansısa bir kəsişməyən İrəvandan, hansısa bir Ermənistan ərazisində müxtəlif yollarla bağlı iddiaların da yalnız cəfəngiyatdır deyə bir mesaj verildi. Amma Avirçıq səviyyəsində son səfər və bəyanatların özü də hansısa bir ipucu verir ki, nəhayət Paşinyan səviyyəsində Rusiyaya meyillənmə var. Bu da Fransanı narahat etməyə bilməz və hərəkət göz qabağındadır.